Salamlar değerli izleyicilerimiz. Biz hal-hazırda ucqar bir dağ kəndindəyik. Şəki rayonunun baş Küngüt kəndi. Həqiqətən bura gələnə qədər bir xeyli məsafə gəldik, yol gəldik. Buranın kəndin yerləşdiyi yer uca olduğu kimi insanlar da həqiqətən də uca düşüncəlidir. Təsəvvür eləyin buranın insanları. Demək olar ki, hər gün cəbhədədir. Bax, getdiniz ora. Necədir? Ruh yüksəkliyi necədir? Bundan danışaq. Ruh yüksəkliyindən danışmağının heç yeri yoxdur. Yəni, insanlar o qədər canfeşanlıqla hərəkət edir. O qədər sevinmişik, adama ləzzət verir ki... Bax, atalar, analar narahatdır. Mən narahat olan ata-analarım nə deyərdir? Valla, mənim oğlum hərbiçidir, özü xidmətdədir. Bəli. Yəni, yerini də deməyirəm, haradadır. Bəli. Oğlunuz hərbidə hal-hazırdır. Zabit də oğlum, bəli. Yəni, ata Allah, kimi, bax, nə düşünürsünüz? Ata kimi onu düşünürəm ki, torpaqlarımız qayıtsın, evlatlarımız sağ-salamat evlərinə qayıtsın. Xidmət borcunu yerinə yetirsinlər. Mən oğlanlarımla fəxrliyirəm. Ki, yəni, bugünkü gündə vətənin qeyrətini çəkirlər, gediblər orada döyüşürlər. Hətta bayaq çəkilişin əvvəl Aqsaqqal mənə dedi, mən dedi, özüm də hazıram, hər an getməyə. Mən özüm də hazıram, nə vaxt lazım olsa, mən də... Komissarlığa müraciət eləmişim. Nə vaxt lazım olsa, mən də gedə bilirəm. Necədir? Əskərlərimiz düşmən oğlaya bilirmi? Oğuzçu qardaş. Maşallah, maşallah. Allah canlarına sağ edəsin. Dünən nəmi gördük də biz də Tərtər zonasında. Çox ruh yüksəkliyi, cəmaatın orada dayanmağı. Uşaqlar var idi Tərtər zonasında. Balaca bulu uşaqlar idi. Onlar bizə göstərdilər ki, 60-70 metrə bura seyti şöfti sınariyyat. Yəni, oradayıq, heç yerə getmirik, qoxmuruq, arxeynuq cəhbədən. Orada uşaqlar danışdırırıq ki, arxeynuq cəhbədən, saldatlarımızla. Bu yaxın vaxtlara kimi Qarabağ Allah qoysa, alıcıq. Bizə söyündük, sevindik, produktumuza parıb verdik. Nəbiyə Vasiman idi, Sərxan idi, İsmail oğlu. Bu üçüncüdən Allah canlarına sağ eləsinlər, üçümüz gitmişdik. Yaxşı, əla, qarşıladılar saldatlarımızla. Hamısı görürsən, şuxdurlar da şux. Onlarda əhval yuruğuya var. İstəyirlər ki, geçsinlər, geçsinlər. Hamısı hazırdır Quran haqqı. Bax, buradan böyle, əskər anaları, ataları var ki, əlində telefon narahatlar. Nə deyərdiniz olaraq? Quran haqqı narahat olmasınlar. Yəni, şəhidsiz müharibə olmaz. Yəni, hamı bilir də ki, bu müharibə o vaxt ki, müharibədən də öyle. Amma narahat olmasınlar. Mən elə bilirəm ki, əladına polislər var idi. Bizə dedilər ki, yardımla bizə yox dedilər. Bu, saldatlara verin. Allah canlarına sağ eləsin, Quran haqqı. Əla, vallah, sövündük biz də orada. Cama adamısı əhval ruhuya, maşınlar hamısı dalbadal şey aparırlar, paltar. Hər şey. Bizə dedilər ki, oradan sapoqlar olsun ayağa giyinməyə, ki, saldatların ayağı nəm olmasın. Bax, hərbidə verirlər, sapoq sadəcə tez-tez cırılır, düzdürmü? Bəli, tez-tez cırılır dedilər. Dayanmırlar. Bəli. Daşlı, qayalı yerlərdə gedirlər. Elədir. Kənd cəmadında Allah canına sağ eləsin, 1050 manat pul yığdıq. 2 gün ərzində 1050 manat. Yığdıq, tez bazar apardıq, Şəkidən bizə kömək elədilər. Orada produktarı qərəsi 20 manat orada verirlər ki, bizdən də aparın, yardım verin. Nə bilim, benzin tökən asın maşınımıza. Getdik Yevlaqda, oturduq çörək yiyəndə soruşdular, hara gecədik bəsə bilə. Pul almırlar, cəmaat. Amma bir tərəfdən. Bir birlik var. Həqiqətən bu günləri Azərbaycanın ən ucqar kəndində, yəni mən digər o böyük əhalisi olan rayonlar demirəm. Bax, ən ucqar bir kəndindəyik də bundan sonra yəqin kənd yoxdur. Düzdür mü? Bundan sonra Dağıstan. Dağıstandır. Və ən ucqar kəndində belə yüksək əhval ruhiyyə var. Hamı pulu ilə, malı ilə, canı ilə bu torpağa fəda eləməyə hazırdır. Və hazır olacaq da. Yəni, bomba düşmək, yaralanmaq, əksinə şəhid olmaq bizlər üçün fəxirdir. Düzdür mü? Bəli, fəxirdir. Bu cəmaat, maşallah, Allah canına sağ. Heç inanmaz idik ki, belə bir əhval ruhiyyə olardı. O uşaqlar Rusiyadan zəncirləyir, Rusiyadan da. Deyir, nədir? Rusiya cəmaatı deyir. Deyir, bu hardan çıxdı bu millət? Bu nədir? Bomba yağır, amma gülür, tanışır ki, qavağa da. Bomba bizi qorxuza bilməz. Qorxuzmur. Əziz analar, atalar, biz hər biriniz sizlərin övladıyıq. Sizin övladlarınız da elə, bax, bizim qardaşımızdır, övladımızdır. Narahat olmayın. İnşallah o övladlarımız qələbə bayrağını sancacaq bütün rayonlara bir-bir. Düzdür mü? İnşallah, düzdür. İnşallah. Allah canlarına sağ eləsindir. Təki bir qələbə olsun. Bu, vallahi hamı onu gözləyir. Hamımız onu gözləyir. Yəni, olmadığı qədər ruh yüksəkliyi var və bugün yenə yardım yığılır bu kənddə mən bildiyim qədər. Bəli. Yığılır, yardım yığılır. İndi Allah qoysa bir həftədən şeydən düzüb qoysa bir də gitmək fikrimiz var. Bəli. Ona kimi alınlar Allah qoysa. Elə bilən Qarabağ alınlar, o yığdığımız yardımı da burada
kebap çeşerik, ne bileyim, qonaqlıq veririk. Ona için inşallah bir haftaya kimi Allah koysa alınır. Oldu, oca kardeş. Çok sağ ol. Allah canınızı. Çok sağ olun, var olun. Siz de var olasın, hoş geldiniz.